Biz amma Rusdan əl çəkmirik. Az qala bir də gəlsələr oxuyasıq. Ey mənim Rus qardaşım, ey mehriban Rus bacım, bunu deyəsik biz. Əgər yadınızda varsa, ötən çıxışlarımda mən demişdim ki, üç millət haqqında danışmışdım. Demişdim ki, erməni, baxarsınız ötən çıxışlarıma, erməni, deməli, farslaşmış, özür istəyirəm, erməni xristiyanlaşmış, farsdır, fars islamlaşmış, yahudidir. Bunu mən demişəm. Sizə baxdım, gördüm, bu nəzər diqqətini cəlb eləyib, baxmışsınız. Çox şəhərlərə baxmışsınız, çox oxumuşsunuz bu barədə. İndi mən ikinci danışıram Rus dili haqqında. Rus milləti nə millətdir? Rus kimdən əmələ gəlib və nədir? Bu, hibrid bir xalqdır. Buna kökü yoxdur. Bu, iki millətin törəməsindən əmələ gəlib. Birincisi Mongol, ikincisi Yahudi. Fikir verin bunların gözlərinə, bunların gözləri çəkincəndir. Pülüngdür gözləri bunların. Elə Putinlə tutmuş, nə bilim, Yeltsinə tutmuş, Leninə qədər elə gedir bunlar. Bunlar iki millətin törəməsindən əmələ gələnlərdirlər. Amma adətən adam dünyaya gələndə kimdənsə nəsə götürür. Bunlar tərsinə götürüblər. Adətən bunlar Mongoldan döyüşkənliyi götürməli idilər, Rus Yahudidən ağlı götürməli idilər. Bunlar əksini götürüblər. Mongoldan götürüblər bunlar savadı, ağlı. Mən Mongol haqqında bir söz demirəm. Yahudidən döyüşkənliyi. Yahudi döyüşkən millət deyil. Heç vaxt olmayıb döyüşkən. Arxası var deyə ona görə qələbə çaldı bu ərəb ölkələr üzərində. Ona görə qələbə çaldı. Amma, necə deyərlər, Yahudidən döyüşkənliyi götürüb, səhv götürüb, Mongoldan ağlı götürüb. Ona görə həmişə bu vəziyyətdə qalasıdır. Öz ərazisinin genişliyinə görə bu qələbə qazanır. Rus yadında qalsın, bizim bir nömrə düşmənimizdir. Heç vaxt Rusdan bizə xeyir gəlməyib. Mən demirəm düşmənçilik davam elətdirək, yox, amma Rusun qabağında belə əyilməyək, yadınızda qalsın. Bütün Rusiya, başlı bütünlük, bəlkə də mən bu hadisələrdən belə eşləndə çox belə qəzəbləndim. Bütün Rusiya, başlı bütünlük, qurban olsun bir türkün əskərinin atlandırmağına. Türk türkdür, Rus rusdur. Yadınızda qalsın bu. İndi mən qayıdıram, bayaq bir söz dedim. Mən həmişə şəhərlərə baxıram, bir söz deyirlər. Deyirlər ki, nəyə görə siz bunu vaxtında demirdiniz. Mən də yoruldum deməkdən savadınız yoxdur, mən neyinim. Mən bunu sizə görə gətirməmişəm. Sadəcə olaraq bir həftə qabaq arxivimi araşdırırdım. Arxivimdən bəzi sənədləri tapdım mən. İstərdim mən bunu sizə göstərim. Deyirlər ki, vəzifədən çıxandan sonra. Mən vəzifədən çıxmamışam. Baxın, bayaq demişəm, səfirlərimizin çoxu Azərbaycan vətəndaşı deyil. Bunu demişəm mən 2 iyun 2001-ci ildə. Bunu yazmışam. Bundan əvvəl 1988-ci ildə mən yazmışdım. O zaman Şəhər Partiya Komitəsində işləyirdim. Rayon kurator idim, Baksovetin kurator idim. Dilimiz qeyrətimizdir. Bu yazılıb, bula kirlər. Siz yəqin savadınız varsa oxuyarsınız. Yoxsa onun günahkarı mən deyiləm. Bu da yazıb 88-ci ilin sentyabr ayında, 22 sentyabrda. Buna görə mən partiya töhməti aldım. Sonra bax, demişəm ki, bu saat bizə lazımdır ki, yuxarı vəzifədə oturanlar millətçi olsunlar. Bu, latın dilində yazdım. Mən bunu yazan vaxtın artıq komitədə işləyirdim, sədr maveniydim. Yenə əhəmiyyət vermədim, sözümü dedim. Bəzilərindən fərqli olaraq. Mən vəzifədə onlara sözümü demişəm. Bu da yazılıb 2004-cü ildə.